Abşeron rayon polis idarəsinin Dövlət Yol Polisi şöbəsinin əməkdaşları tərəfindən Xırdalan şəhərində koronavirus pandemiyasının yayılmasının qarşısının alınması istiqamətində ictimai nəqliyyatda nəzarət profilaktik tədbir keçirilib. Profilaktik tədbir zamanı ictimai nəqliyyat vasitələrində maskadan istifadə etməyən sərnişinlər və sürücülər yol polisinin əməkdaşları tərəfindən müayinə ediliblər. Tibbi maskadan istifadə etməyən şəxslər avtobuslardan düşürülüb və onlar barəsində inzibati tənbeh tədbirləri görülüb. Hamptonin profilaktik tədbir zamanı taksilərdə şəffaf ara kəsmələr quraşdırmayan sürücülər, eləcə də avtomobilin ön oturacağında yerləşən və tibbi maskadan istifadə etməyən sərnişinlər barədə də qanunauyğun tədbirlər görülüb. Yol hərəkəti təhlükəsizliyinin təmin edilməsi, eləcə də ictimai nəqliyyatda tibbi maskadan istifadə etməyən şəxslərin müəyyən edilməsi məqsədi ilə profilaktik tədbirlər mütəmadi olaraq həyata keçiriləcək.